Nümişlidə baş verən zəncirvari avtoqəzada 3 nəfər yaralanıb, 1 nəfər ölüb. Hadisə ötən gecə Nümişli şəhərə İdarəli prospektində qeydə alınıb. Qəzada Nümişli rayonu Aranlı kənd sakini 24 yaşlı Babaşov Tacir Azər oğlu, Beyləqan sakini 24 yaşlı Ansurov Vüqar oğlu, Nümişli rayonu 32 kənd sakini 27 yaşlı Muradov Elvin Etibar oğlu müxtəlif dərəcəli bədən xəsarətləri ilə Nümişli rayon xəstəxanasına yerləşdirilib. Mercedes markalı avtomobilin sürücüsü Nümişli rayon sakini 20 yaşlı Quliyev Arif Zahar oğlu isə aldığı xəsarətlərdən hadisə yerində ölüb. Faktla bağlı Nümişli rayon polis şöbəsində araşdırma aparılır. Cəbir Məmmədov, Səs TV, Nümişli. Thank you.